Men cinem cin nesilci, kokumlar cin nesilci. Bütün alem okumur, bir kitaptır benim için, bir kitaptır benim için. Boza boz katıra ak, düzlere düz dağa dağ. Diyen adam nadandır, hem yazıktır hem akmak, hem yazıktır hem akmak. Ağaçlar kaçar, tavşanlar uçar, yayda yağar kar, istesem eğer, istesem eğer, istesem eğer, gün batar seher. Mencinem cinesilci, kohumlar için nesilcin. Bütün alem okunmuş, bir kitaptır benim için, bir kitaptır benim için. Milçek fil yıkar, çay geri akar, taştan ses çıkar, istesem eğer, istesem eğer, bile istesem eğer, ay doğar seher. Torpağa bak, göğe bak, hani sihir mucize. Sabah güneş doğunca sirri görünür bize. Git git asıl cin sen cin, git özün gez her yanı. Biz de burada gözleyek yolunu sorarız. Cinem cin asıl cin, ruhumlar cin nesil cin. Bəli. Tohi sən sən? Ha, eşidirəm. Görə, tamam unutmuşdum. Təbrik. Əlbəttə mütləq gələcəyəm. Oldu, düz saat 8-də. Aha, sağ ol. Biz babayız, 10 dakikalayacağız olar. Bacı bir şey var, yaralıcılık işi de. İşinde o. Sana birinci mükafat 500 manat, ikinci 300. Eşidirsen? Yok kardeş. Bəsimdir. Sizin o müsabiqələrdən doymuşam. Nə bəsimdir, nə bəsimdir. Bir fürsətdir düşübərinə. Tutar qatıq tutmaz ayran.
Yok, bacarmaram. Hazır iş neyim yoktu. Hem de indi ben ne hayda, sen ne hayda. O zaman adamı dövsene ya. Ana, öpüyesin yok dedim. Dört onu kısa. Dört kısa. Olsun 5 şumatı hikaye. Bes bir ay bundan kabak. Sen demirdin ki piyesini dart uzat olsun Roma. Ha. Büyürdüm. Çünkü onda roman müsabıkasıydı. Ama indi hikaye müsabıkasıydı. Bu dünyada gerek ayık olasa ne balık kimi. Yok kardeş. Yaşısı budur ben hele piyes müsabıkasını gözleyeyim. Gözle gözle. Bir de görürsen ki. Senin yerine kuş beynin biri tutup. Çünkü sen maymaksan. Maymak. Haa. Yeri gelmişken. Sabah benim hikayem, piyesimin iç tamaşası diye seni davet edeceğim. Gelersen. Yakı. Hiç o kıskanmasın. Ne zamandı? Öyle bu? Budu da en büyük arzum. Arzuya bak sevgilim. Ve sen? Bana ayın hiçbir kömeği zatı lazım değil. Ben isteğime bu ellerimle, başımla nail olacağım. Ve sana? Yok Fat, yok. Mütlak sen de bir şey niyet ele. Ele, ele. Ha. Ne niyet edeyim? Ne bileyim, yani yüreğinde hiçbir arzun yoktu. Dur ayağa. Ha, yapsın, yapsın. Sen sende. Sekiz otağlı menzil Vatan Kino Tiyatrı'nın yanında. O kadar otağı ne inirsin? Konak otağı, yemek otağı, yatak otağı, uşak otağı, kabinet, kino zalı, bilyard otağı. Ve sekizinci. Doğrudan biri boş kaldı ki. Boş niye kalır Saat? O da olacak, olacak. Ha, sinif otağı. Ha. Orayı yıkacağım bazı dostlarımı, hayatta nece yaşamakı öğreteceğim onlara. İsterim. Var bu olmaz. Onu ham istiyorsan yüreğinde olanı de. Belki sen üzmeyi öğrenme istiyorsan. İstemir. Ha? Piyesini mi kata satmak istiyor? Puh, şan şöhre. Ha. Belki medeniyet naziri olmak istiyorsan. Ne? Hiç olmasa. Yok. Ha? Taptım. Maya. Gel buraya gelin. Arası buraya düştü. Uşaklar! Tez olun buraya gelin! Tez, ne tez! Keçmiş vətəndaş Ali İsaoğlu tərəfindən. Dünən bilmişəm ki, mənim həyatım yalnız səhvlərdən ibarətdir və bundan sonra da dəyişənə oxşamır. B, qohumlara, tanışlara bir sözlə bütün cəmiyyətə mani oluram. V, mən sonradan başa düşürəm ki, səhv eləmişəm, deməli axmağım, elə isə qoy axmağın biri az olsun, xahiş edirəm mənim ölümümdə. Bu ölümdə heç kimi günahkar bilməyəsiz. İmza. Fatihə. Neyini indi? Ha? Uşaqlar, ilişə bilərik. Əkilmək lazımdır. Tez olun, nə durmusunuz? Aha, bir də yanın. Başlıyor! Ha?
oynadım. Hayır, topu sen oynadın. Aşı bəsti de. Arda sallaya. Çınarlı benim affı vardı. Ben görüm, benim oynadı, yoktu ki. Ha? O ne deyiler? Ardan tam kimindi? Görürsen ha? Baktım olsaydı bana kısmet olardı. Nədi o, yeməlidir? İçməlidir. Elə diqqətlə baxır ki, elə bil başa çıxır. Ver bura görüm. Çıraqdır. Özü də çox qədimidir. Təxminən media mədəniyyətinin nümunəsidir. Ha. Kim bilir nə qədər qiyməti var indi bunun. Gildəndir. Bura bax, Rüsam. Ver onu mənə. Bilirsən ki, mən qədim şeylər yığıram. Onsuz da sənin nəyinə lazımdır. Götür. Bu... Rüstəmindir. Özü tapıb. Deməli, öz bəxtinədir. Mən bir söz demirəm ki, özü bilər. Hə, Lümbaga, otur görək. Kimin oyunu deyə? Lümbaga. Hə? Hə. Üst qoşunu kim qoydu? Özü. Bura bax, bəlkə belindəkini açasən, hava istiləşdi. Yox, qardaş, soyuqdan qorxuram. Oynayacaqsın. Belə olmaz. Sən gərək nəsə istəyəsən axı. Hə? Bir qurtum su olsaydı, ciğərim yanır. Aha. Aa, mənə nəsə olub? Şey kimiyəm, beynimə nə bir gün vurub. Sizdə əsəbləri sakitləşdirən bir şey yox. Sənə heç bir gün zat vurub eləməyib mənim ağam. Tamamilə sağlamsan. Mən cinəm, Əlif lam. Sən də mənim ağamsın. Başa düşdün? Burada başa düşürsün, çatın nə var ey mənim ağam? Əmr elə, gediniz, giriniz təzədən öz yerinizə, əmr eləyirəm sizə. Qədə, qalam, çınam. Teymurçik, ha? Ha? Teymur? O sizin yalnız oğlan gitti, girdi quma, sonra kaçtı. Ne? Sonra... Olabilmez. Meriz! Hey, kim? Əliflam! Əmr eləyirəm! Çıxınız tezədən! Əmrə mültəzirəm mənim ağam. O de. Gəl çıxdın, ha? Gəlirlər. Bura bax, cin. Məni tez evə aparın. Ünvanım belədir. 4-cü mikrorayon, 552-ci kvartal, ev nömrə 47B, mənzil 32. Əynimi dəyişim. Yox, bu nədir? Heç vaxt mən belə şey yeməmişəm. Mənim möhtərəm ağam. Bu geyim sənə elə yaraşır ki. İstəmirəm də, boğur məni. Dəyiş bu paltarı. Əmr eləyirəm, boğur da mən. Mənə bax, sən harada işləyirsən? Oyana, oyana, oyana dur deyirəm sənə. Oyana dur. Deyirəm, salam mələkim. Qəribədir. Babandı o? Yox, bilirsiniz, bu görkəmli... Alman rəssamı Albrecht Dürer. Bu kim idi? Danışan Şakil idi. Əflatun əmi, siz axır vaxtlar çöldə bacada çox gəzirsiniz. Özü də günün altında... Necədir mənim hoqqalarım, möhtərəm ağa? Sənin bu hoqqabazlığın,
yarradıb məni. Ay zaman! Ay zaman! Ay zaman! Tez olun! Evi su basıb su! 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 Tez gəlin su! Hala verəcək sana! Can, keç içeri. Keç içeri deyirəm. Sənin bu həyat suyun məni həyatda biabır eləyəcək. Bir de öz başlanaq eləməyəsən. Hovuzu yox elə bu saat. Hovuzu yox elədim, hökmüdar. Bir de sen beni hükümdar çağırmayasan, yadında sakla, bir defeli bil ki ben adı adamam, adı adam. Atmak özü hoşbaxtlıydı. Elədir. Düzü mən özüm de, acizəm, heç bilmirəm, necə kömək eləyim sənə. Gör özün neynirsən.